Bəli, elə ermənilər qoy müəyyən xülyalar dalınca yenə qaçsınlar, amma biz artıq gəmilərimizi istehsal edirik. Vaxtıykən xaricdən aldığımız o böyük, yəni o yük daşıyıcısı və strateji məqsədlərlə istifadə olunan gəmilər indi ölkəmizdə istehsal olunur. Həmçinin artıq xaricdən də sifarişlər alırıq. Yəni bunun nə dərəcədə əhəmiyyətli bir şey olduğunu yəqin ki, başa düşürsünüz və istəyirəm ki, yəni o proses necə gedir, əməkdaşımızın hazırladığı reportajdan birbaşa öz gözünüzlə görəsiniz. Əgər vaxta kimi Azərbaycan beynəlxalq yüklərin daşınması üçün gəmi, tanker və gəmi bərələrini Rusiya, Ukrayna və digər ölkələrdən sifariş edirsə, artıq 2012-ci ildən fəaliyyətə başlayan Bakı Gəmi Qayırma Zavodu nəinki daxili tələbatı ödəyir, hətta regionun ən müasir zavodu statusunu almaqla kənar işləri də qəbul edir. Ümumi zavod eyni zamanda bir neçə gəminin tikintisini və təmirini həyata keçirmə imkanına malikdir. Bakı Gəmi Qayırma Zavodu fəaliyyətə başladığı gündən bu vaxta qədər digər şirkətlər, həmçinin Xəzər Dəniz Gəmiçilik Qapalı Səhmdar Cəmiyyətinin sifarişi əsasında onlarla gəmi, gəmi bərə və tanker tikilərək istismara verilmişdir. Qeyd edək ki, istifadəyə verilən bu gəmilər vasitəsilə Azərbaycan neft və neft məhsulları Xəzər üzərindən digər xarici ölkələrə daşınması həyata keçirilir. Hazırda üzərində dayandığımız akademik Xoşbək Yusif Sədanın adını daşıyan bu tanker bir neçə il öncə ikincisinə başlanılıb ki, bu ilin sonunda istifadə verilməsi gözlənilir. Qeyd edək ki, hazırda zavodda akademik Tofiq İsmailovun adını daşıyan gəminin təmir bərpası həyata keçirilir. Məhz bu səbəbdəndir ki, son illərdə Xəzər Dəniz Gəmiçiliyi tərəfindən Bakı Gəmi Qayırma Zavoduna 10 ədəd gəminin tikintisi üzrə sifariş yerləşdirilib və zavod artıq 5 gəminin tikintisini başa çatdıraraq təhvil verib. Bundan başqa hazırda zavodda Xəzər Dəniz Gəmiçiliyinin donanması üçün 3 ədəd tankerin inşası aparılır ki, bunlardan biri uzunluğu 141, eni 16.90, hündürlüyü 16.13 metr, portun hündürlüyü 6 metr olan akademik Yusif Xoşbəxtzadənin adını daşıyan tankerin inşası sürətlə davam etdirilir. Ümumilikdə bu gəminin əsas özəl xüsusiyyəti ondan ibarətdir ki, bu gəmilər əsasən çayda da neft və neft məhsullarını daşımaq qabiliyyətinə malikdir. Bildiyimiz kimi çay hövzələrində oturum az olduğundan və bu gəminin təyinatı ona uyğun hesablanmışdır. Hazırda Azərbaycan üzərindən tranzit keçən avtotexnika və vaqonların Xəzər dənizindən daşınmasını Xəzər Dəniz Gəmiçiliyə məxsus 13 ədəd bərə gəmi və 6 ədəd Ropax tipli gəmilər həyata keçirir. Onu da bildirək ki, bu gəmilər Xəzər sularında təkcə yük və sərnişin daşınmasında deyil, o cümlədən sualtı qazma işlərinin, kəşfiyyat xarakterli quyuların tapılmasında və neft borularının düzülməsində istifadə edilir. Gəmidə istifadə olunan materiallar xarici ölkələrdən, əsasən də Avropa ölkələrindən gətirilmiş materiallardır. Bunun da üstünlüyü ondan ibarətdir ki, bu materialların xüsusi yanmazlıq sertifikatı, səs keçirməzlik sertifikatı vardır. Bu da ki, sərnişinlərin daha rahat, daha yüksək təhlükəsiz daşınmasını da təmin edir. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space Xəbər. Həmişə mənim bir məqam diqqətimi çəkib, elə istəyirəm, buradan da onu bəyan edim. Yəni, ahiyyatı şəxslərə, qurumlara, nə bilim, dilçilik, institutu filan, bax onlara. Məsəl üçün, deyirik, gəmi inşa edirik, gəmi istehsal edirik, gəmi tikirik, nə bilim, yəni, hansısa formada ifadə edirik, gəmi qayırırıq demirik. Ona görə, niyə gəmi qayırma zavodu da onun adı, onu mən bilmirəm. Gəmi inşası zavod olsun, gəmi tikinti zavod olsun və yaxud da ki, başqa bənzər, nə bilim, sözlərdən istifadə edək. Belə də problem deyil, gəmi qayırma zavodu da olar, amma hər halda, bax, sujetdə əməkdaşımız belə, həm də müsahibə aldığı şəxslər belə, qətiyyən biz burada gəmi qayırırıq demədilər. Bax, onu diqqəti yetirmək istəyirəm. Bəli.